üstünde özünün bitum kleyi var. Bu bitum kleyi de çok həddindən artıq keyfiyyətli bir kleyi. Yani bunu vurdunsa bu kleye ölüm yok. O vaxt biz salkazada oynuyorduk. Şuruba ihtiyac var. Şurup bunu sıxır, bu burada sıxılır. Ay sıxılır, sıxılmaz. Sıxılır və yayılır. Bundan mən indiyə qədər problem yaşayan usta görməmişim. Birinci növbədə bu qoyulur damın üstünə. Gidək orada qoyaq göstərək. Elə yaxından qoyaq, yaxından çəksin. Metanus da çıxa bilmir. Deməli bu hissədən, buradan yox, damın mərkəzi hissəsindən qoyulur da bu deyə. İndi mən burada sizə göstərmək üçün, nümunə üçün qoyuram. Sonra deməyin ki, orada olmalı deyil, ay üstə. Deməli bunu bu şəkildə qoyuruq. Üstündə rəqəmləri var. 1, 2, 3, 4, 5, 6. Bunu zavod nə üçün qoyub? Buradan başlayıb belə sıxa-sıxa gələndə bunda əyilmə olur. Qabarma olur. Ona görə birini buradan vurdunsa, birini buradan vurmalısan. Tutdu. Sonra sağ sarpaz vəziyyətdə vurmalısan. Vurdun, qutardın. Bunun bu şəkildə kırışqası var. Bu nə üçündür? Buradan içəriyə nəsə daxil olmasın deyə də. Yəni, böcək mi deyim, quş mu deyim? Kimin nə fikirləşirsə, kim beynində nə tutursa, onu fikirləşsin ki, daxil olmuyor. Hə. Bu qoyulandan sonra bunun deməli qapağın ağzında bunun qırağında şuruplarla vurulur. 4 dənə şurubu var paçkasında. Bunların öz şurubu da üstündə gəlir. Aha. Biri bu şəkildə buradan vurulur, biri buradan, biri də buradan. 4 dənə şurubdan bağlandı bu plastikə. Sonra qapağı qoyulur. Qapaq qoyulandan sonra desə düz qoyma. Qapaq da qoyulandan sonra üstündən 4 dənə şurubu var, yenə vurulur. Bu şəkildə. Bunun içini də kəsərdi. Bax, yapışdı, qopmurdu. Bunun içini də kəsəndə kəsdiyin hissəni çölə, sağa, sola qatlamalısan. Deməli bunun içi deyək ki, maşa bir 200-lük boru enində var, yastı da olsa. Bunu qatlayırıq bir hər tərəfdən 1 santı içəri olmaq şərtinə. Hə, 1 santı. O 1 santında abratını qatlayırıq çölə. Sabah bunun kleyi də buraxsa, biz qatladığımız yerdən sağa, sola su gedib problem yaratmayacaq. Bir də bir söz soruşum. Buyur. Bunlar başqa şifer örtüyə gedir, yoxsa hər bir dam örtüyü üçün var hal-hazırda. Proflanstil üçün olanlar da olur, yoxsa ancaq bir cür olur? Proflanstil üçün düz gəlir, onu da altını lis kəsib lislə işləyirik. Yəni olur da. Birbaşa proflanstilin üstünə olmalıdır. Hə. Yəni işləmək olur.